Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Röya Ayxanın xalası kızı Aygül Arzum şov biznesə qatılır. Oxu24.com olaya istinadən xəbər verir ki, gənc ifaçı sözleri Tural Məmmədov, musiqisi Aydan Əliyevaya məxsus Mənə Bax mahnısını ekranlaşdırıb. Layihənin rejissoru Röya Ayxanın qardaşı İslamzadədir. Onun obrazı üzərində tanınmış stilist Elnur Həsanov çalışıb. Klip Bakıda lentə alınıb. Sevgilisindən ayrılan gənc qızın üsyanından bəhs edir.